burada məsələ nədən ibarətdir? İl ərzində insanların məscidlərə ən kütləvi toplaşdığı vaxt Məhərrəm ayı və Aşura günüdür. Bu dünyanın hər bir yerində əsasən belədir. Bəzi günlər var ki, xüsusi seçilir və Məhərrəm və Aşura məclislərində də kütləvi şəkildə insanlar məscidlərə axışır. Və burada qaydalar çərçivəsində məscidlərin fəaliyyətə başlaması mənim üçün mümkünsüz görünür. Yəni, çox sayda insanın məscidlərə axışdığı bir zamanda, tutaq ki, elə bizim məscidi təsəvvür eləyək, o məsafəni gözləmək və küçədə insanları o şəkildə düzmək, təsəvvür eləyən o kütlənin axırı gedib hara çıxa bilər, onu necə tənzimləmək mümkün ola bilər, o tamamilə qeyri-mümkün görünür. Tamamilə qeyri-mümkün görünür və heç bir icma və din xadimi də əsasən biz müəyyən məsləhətləşmələr aparanda, ki, məsələn, belə bir şey ümumiyyətlə mümkündürmü, yəni özü aramızda danışanda, çoxsu demək olar ki, deyib ki, bunu tənzimləmək, təmin eləmək Məhərrəm ayında mümkün deyil. Məhərrəm ayında mümkün deyil. Və bu barədə fəqihlərin, müctehidlərin nəzərini biz qeyd elədik. Fəqihlər və müctehidlər deyir ki, insanların yoluxma təhlükəsi olarsa, iştirak eləmək caiz deyil, kütləvi şəkildə. Bu qaydalara riayət olunmazsa, iştirak eləməsi caiz deyil. Bunu hamısı ən müxtəlif formalarda deyir. Harada ki, bunu mümkün deyiləmək caizdir, harada mümkün deyilsə caiz deyil. Və bu məsələnin ciddiliyindən xəbər verir. Deməli, məsələ çox ciddidir. Ki, bu kimi fikrimiz, şəriyyətimiz belə bir yanaşma ortaya qoyur. Belə bir yanaşma məsələnin ciddiyyətindən bir daha deyirəm, xəbər verir. Ki, gərək o məsafə gözlənilsin, alınmazsa əgər, onun icrası mümkün deyilsə, iştirak da caiz deyil.